Qoy polislər eşitməsin. Qorxulu bir sir deyirəm. Çoxdandır ki, bir arzum var, oğru olmaq istəyirəm. İnsanların arasından əqidəsiz adamları, vicdanını pula satan nadanları oğurlamaq istəyirəm. Bu torpağın gündən günə niyə artır dərdi səri? Dövlətlərin arasından sərhədləri oğurlamaq istəyirəm. Axı nə iş görmüşəm ki? Oğurluq da işdi bari. Mən anamın sifətinə vaxtsız düşmüş qırışları oğurlamaq istəyirəm. Birisini yıxmaq üçün ikisinin ülfətini, insanların ürəyindən hər kinini, nifrətini, yalanını bundan ona, ondan buna satanları, iki sevən arasından o üçüncü adamları oğurlamaq istəyirəm. Araz axır, o taydan da insan baxır, bu taydan da insan baxır. Neçə milyon gözü yaşlı əzizimi, o həsrətli Təbrizimi oğurlamaq istəyirəm. İndi neçə dövlətlərdən məzlumların ahzarını, yad torpaqda yatıb qalan, əsirlərin arxasından qollarını çatıb qalan, Kərbəladan Füzulinin, hələddənsə Nəsiminin məzarını oğurlamaq istəyirəm. Nə gizlədək, bilir hamı. Tonqal çatıb yandırırlar bu cahanı. Qəlbim deyir, bir Azəri məsəlini yadına sal. Oğrudan oğruya halal. Prometey oğurlayıb insanlara verən odu oğurlamaq istəyirəm. Lap qəzəbi tutsa belə yerin mənə, göyün mənə. Nə deyirsiz deyin mənə. Oğru olmaq istəyirəm. Oğru olmaq istəyirəm.